Selam aziz izleyiciler ve fikirli kanalın takipçileri. Bugün sizlere yine bomba kim video karşınızdayım. Bugün gördüğünüz gibi elimde bir Mi markalı telefon var. Bugün sizlere Mi telefonlara necə format atmaq olar, yani her şeyi necə silmək olar, onu göstereceğim. Asan bir şekilde, asan bir yolu ile onu göstereceğim. Gördüğünüz gibi, baxın, elimde bu şekilde Mi telefon var. Bu gösterdiğim metod diğer telefonlardan da çoxsunda da eynidir. Sadece menülerinde fark var. Onu da başka videolarda sizler için çekip göstereceğim. Gördüğünüz gibi bu şekilde. Bakın telefonun bu şekildedir. İndi ise gelin tez bir şekilde bunu necə format etmək olar. Yani Mi telefonlar necə format etmək olar onu göstereyim. İlk önce telefonumuzu söndürürük. Buradan. Telefonumuzu söndürürük. Telefonunu söndürdükdən sonra, baxın burada telefonun açma butonu və səs azaldıb çoxaltma knopkaları var. Burada isə siz istifadə edəcəyiniz səs çoxaltma düyməsi ilə telefonun açma düyməsini eyni vaxtda basılı tutursunuz. Baxın bu şəkildə. Telefondan səs gələnə kimi, yəni ekranda işıq gələnə kimi gözləyirsiniz. Baxın, sonra artık elinizi çəkə bilərsiniz. Sonra burada gözləyirsiniz. Gözlədikdən sonra baxın burada main menu adlı, yəni recovery menu belə bir menu çıxacaq. Çox sadə bir şəkildə burada telefonunuzu format edə bilərsiniz. Yəni bu burada nə edirsiniz? Aşağı yuxarı etmək üçün də telefonun azaldıb səs azaldıb çoxaltma butonları düymələrini istifadə edərək aşağı yuxarı gedə bilərsiniz. Baxın burada ikinci bir seçeneğimiz var. Baxın VPN date. Yəni bu telefonunuzu sıfırlama menüsüdür. Bunu bir kərə bunu da qəbul etmək üçün telefonun bağlayıb açma düyməsinə bir kərə klik edirsiniz. Sonra burada sizdən bir dənə daha menü gəlir. VPL date, yani bu ne demektir? Telefonunuzun içindeki her şeyi silecek. Yani qeyd edim ki bunu etdikdə telefonunuzun içerisinde şekiller falan programlarınız her şey silinecek. Yani bu telefona format atma videosudur. Baxın gördüğünüz gibi belə menu geldikten sonra yenə səs telefonun bağlama düyməsinə bir kere klik edirik. Sonra yenə ikinci menüyü keçirik. Baxın bu şekilde. Confirm menüsü var. Buna yenə telefonun bağlayıb açma düyməsinə yenə klik edirik və gözləyirik. Bu faizin dolmasını gözlədikdən sonra gördüyünüz kimi bu şəkildə yazı çıxacaq ekranda. Yəni bu şəkildə çıxdıqdan sonra artıq işləminiz tamamdır. Sonra yenə bu bağlayıb açma düyməsini bastıqdan sonra ən üstdəki reboot düyməsi var. Baxın, kameraya biraz yaxınlaşdırım, daha rahat görəsiniz. Buna yeni basırıq, baxın bu düyməni. Bu qəbul etmək üçün bu telefonu açıb bağlama düyməsini klik edirik. Sonra yenə reboot sistemində üstlərdən bir yerə klik edirik və telefonun açılmasını gözləyirik. Dostlar, videoyla bağlı sualınız falan olarsa videonun kommentlər bölməsinə verin. Yəni burada edə bilməyəcəyiniz bir şey varsa videoda kommentlərə anında cavab verilir. Və yaxud fikirlaz.com saytımıza daxil olaraq orada telefonlarla bağlı suallarınızı qeyd edə bilərsiniz. Biraz telefon biraz açılmağı bu format atdıqdan sonra bunlarda biraz gec açıla bilər. Yəni səbirli olun. Yəni burada normaldan biraz gec açılır telefonlar. Deməli belə dostlar, burada bayaq göstərdim ki, Wi-Fi qoşuruq. Baxın bu şəkildə mən artıq Wi-Fi qoşmuşam. Wi-Fi telefonu qoşduqdan sonra burada birinci düymə var. Activate this is device yazılan düymə. Baxın biraz kameraya yaxınlaşdırım. Buna bir kərə klik edirik. Burada dostlar şifrə soruşur. Mi accountunuz, telefonunuzda olan Mi accountunuzun şifrənizi daxil etməlisiniz bura. Əgər bu şifrəni yadınızdan çıxartmısınızsa, burada gördüyünüz kimi aşağıda seçənəklər var. Bu adresə girərək idmi.com adresinə girərək oradan öz nömrənizə
şifrenizi reset edebilirsiniz. Öz nömrenize kod gönderecek ve o şekilde şifrenizi reset edebilirsiniz. Bununla bağlı suallarınızı yine deyirəm videonun altında qeyd edə bilərsiniz. İndi mən şifremi yazıram. Bura öz şifremi. Şifremi yazdıqdan sonra gördüğünüz kimi baxın. Bu şəkildə bir menüyü gələcək. Burada bu butona tıklayırsınız və belə gələn ekrana gələn bildirimlərə yes deyirsiniz. Yes dedikdən sonra yenə buradakı ox şarasına klik edirəm. Baxın burada artıq telefonumun dil seçənəkləri gəldi. Mövcud olan telefon. Burada istədiyiniz dili seçə bilərsiniz. Mən türkcə seçirəm. Yəni bu Azərbaycan dilini seçə bilərsiniz. Seçdikdən sonra irəli deyirsiniz. Bölgə Azərbaycan olsun. Yenə irəli deyirsiniz və gözləyirsiniz. Bunu atla deyin. Wi-Fi artıq bağlıdır. Burada yenə irəli deyirik. Burada sizdən Gmail hesabı falan soruşanda öz Gmail akkauntunuzu yaza bilərsiniz. Veya fərqi yoxdur, yəni keçərək, çünki Gmail hesabınız olmadan Play Store'dan falan heç nə köçürə bilməyəcəksiniz, yəni Gmail hesabı mütləq lazımdır. Açılmasını gözləyirik. Burada belə bir menü gələcək, burada sıfırdan qurun düyməsini bir kere klik edirsiniz. Artıq telefonunuz format olunmuş olacaq. Burada da açılmasını gözləyirik yenidən. Baxın, gördüyünüz kimi belə bir ekran gələcək. Burada sizdən email adresinizi soruşur. Telefonunuzda olan öz email adresinizi bura yazırsınız. Mən öz adresimi yazıram. Qəbul et düyməsini klik edirsiniz. Mən bunu hayır təşəkkürlər edirsiniz. Bunu tamam deyirsiniz. İzin ver. Burada eğer kopyaladığınız falan şekilleriniz falan varsa onu geri yükləyəcək. Bunu eğer istəmirsinizsə onu kesə bilərsiniz. Burada yenə irəli deyirəm, yenə irəli deyirəm. Bu temadır, varsayıram deyirəm. Sonra isə bu ox şarasını bir kere klik edirsiniz və telefonunuz artıq asılmış olacaq. Baxın dostlar, artıq hazırdır, artıq telefonumuz format olunmuşdur. Sıfırda, yəni telefonun necə olursa onun kimi gəlir. Baxın bu şəkildə. Dostlar, bu qədərdir videomuz. Xahiş edirəm kanalımıza abunə olmayı, bəyənməyi unutmayın ki, daha çox belə faydalı videolarla sizin qarşınızda olaq. Dediyim kimi, yorumunuzu və sualınızı videomuzun altına, kommentlər bölümünə yazın. Tez bir şəkildə cavablandırılacaq.